Kürdəmirdə 1-ci Qarabağ savaşının şəhidi Qabil Abuşovun xatirəsinə ehsan bulağı tikilib. Bulaq şəhid ailəsinin şəxsi vəsaiti hesabına Karar kənd yolunun kənarında inşa olunub. Şəhid Qabil Ağəli oğlu Abuşov 1969-cu ildə Kürdəmirin Karar kəndində anadan olub. Orta məktəbi doğulduğu kənddə başa vurduqdan sonra Qabil Sovet illərində kollektiv təsərrüfatda çalışmağa başlayır. 1987-ci ildə Rusiyaya hərbi xidmətə yollanır. 1989-cu ildə hərbi xidməti başa vurduqdan sonra oradan geri qayıdaraq kənddə fəaliyyət göstərən zavodda çalışır. 1992-ci ilin dekabrında ərazi bütövlüyümüz uğrunda gedən mübarizəyə qoşularaq hərbi hissələrdən birində gedən təlimlərə qoşulur. Təlimi başa vurduqdan sonra Ağdamın Xındırıstan kəndinə göndərilir. Qabilin axırıncı döyüşü Fərrux yüksəkliyində olur. Biri soruşdu ki, məndən hansı kənddənsiz? Dedim ki, Karar kəndindən. Dedi, orada Qabil vardı. Dedi, mə şəhid olub, rəhməti dəfn eləmişik. Dedi, o bizim çoxumuzun xilas olmağımızın səbəbkarı o oldu. Dedim, necə deyir? Deməli, bizə geri çəkilmək əmri gec gəlmişdi. Biz gec geri çəkilmişdik. Ermənilərin mühasirəsində düşmək üzrə idik. Komandir əmr elədi bir dəstə və bunlar vaxt qazandılar. Həmin vaxt ərzində canlı qüvvə və hərbi texnikamızı mühasirədən çıxara bildik. Geri gələndə gördük ki, Qabil və bir çox əsgərlərimiz şəhid olub. Biz 5 qardaş olmuşuq. Bu axırıncı qardaşım idi. Deməli, 92-ci il noyabr ayında 26-cı apardılar deməli bunu cəbhəyə. Cəbhədə vuruşdu Ağdam rayonu, Fərrux dağı ətrafında döyüşlərdə qəhrəmancasına həlak oldu. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Şəhidimizin adını əbədləşdirmək üçün onun doğulduğu Karar kəndində adına inşa edilən Ehsan bulağının açılışı oldu. Ermənilər üzərində tarixi qələbə, ordumuzun, Azərbaycan xalqının, Azərbaycan prezidentinin yüksək dərəcədə siyasətinin nəticəsidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qabil Abuşov 1993-cü ildə şəhidlik zirvəsinə ucalıb. Qabillə yanaşı, vətən yolunda canını fəda edən qəhrəman oğulların xatirəsi hər zaman əziz tutulacaq. Aytan Nuriyeva, Aqil Əsədov, Kürdəmir.